Hər vaxtınız xeyir olsun, dəyərli izləyicilər. Mən Nail Sadıqov, hər birinizə salamlayıram. Bu videoda sizlərlə ibtidai sinif ixtisası üzrə müəllimlər üçün 20 sualdan ibarət bir sınağın izahını vermiş olacağam. Siz də mənimlə paralel formada bu sınağı işləyə bilərsiniz. İlk növbədə videonu bəyənməyi unutmursunuz. Videonu bəyənək ki, daha faydalı bir videoya çevrilmiş olsun. Deməli, 8-i vurursa əvvəlcə 15-ə. Yəni, əgər hansısa bir toplama, çıxma, vurma, bölmə varsa, tənlik olsa belə, əvvəlcə onları yerinə yetirib, yəni bir qədər ifadəni sadələşdirmək lazımdır. 8-i 15-ə vursaq edir 120. Əslində bu belədir. 120 çıxılsın, 5 vurulsun, x çıxılsın 4, bərabərdir 90-a. İndi burada diqqət olunacaq məqam nədir? Azalan, çıxılan, fərq. Yəni biz deyirik ki, vurma və bölmə mötərizəyə bitişikdir. Onu birbaşa mötərizədən ayırmaq olmaz. Məhsul olan çıxılan hissədir. Çıxılanı tapmaq üçün, yəni 5 vurulsun, x çıxılsın 4 tapmaq üçün biz azalandan fərqi çıxırıq. Başqa sözlə 120-dən 90-a çıxmaq lazımdır. Bu dedici 30. Bir sonrakı mərhələdə 30 bölünəcək 5-ə. Yəni 5-i nəyə vursam 30 etmiş olar. Onda x çıxılsın 4 bərabərdir 30-u 5-ə bölündü. Şura 6. Buradan da x bərabərdir. Nədən 4 çıxsam 6 qalar? 4-dən 6 toplanır edir 10. Yəni tənliyimizin kökü 10 olmuş olacaq. Birinci sual doğru cavabımız A variantına uyğun gəldi. Davam edək. Növbəti ikinci suala baxırıq. Deməli, dəyişənli ifadələrin müqayisəsi ilə bağlıdır. Deyir, dəyişənləri azalan sırada düzün. Diqqət yetirsə, hər birində plus 15 var. Yəni, bunların üstündən xətt çəkə bilərsiniz. Bunun bir ziyanı yoxdur bizə. Bunu belə yaza bilərik ki, 8A bərabərdir 5B-yə, o da bərabərdir 3C-yə. Böyüyün yanında kiçik, kiçiyin yanında böyük olmaq şərtini gözləyərək də tapa bilərsiniz və yaxud da yanında olmayanları bir-birinə vurma qaydasından istifadə edə bilərik. A bərabərdir. A-nın yanında 8-dir. Yanında olmayan 5-dən üstdür. 5-i çevirəndə A olacaq 15. B-nin yanında 5 var. Yanında olmayan 8-dən 3 var. 8-i çevirəm 24. C-nin yanında 3 var. Yanında olmayan 8-dən 5 var. 8-i 5-ə vurandır 40. Yəni hər bir ifadənin, daha doğrusu dəyişənin qiymətini müəyyən etmiş olduq. Əla, indi biz bunları azalan sırada düzməliyik. Azalan sıra nədir? Böyükdən kiçiyə doğru düzmək. Birinci C olacaq, qiyməti 40-dır. Sonra B olacaq, 24-dür. Sonra da A olmuş olacaq, qiyməti hansı ki 15 tapmışıq. C, B, A. Düzgün cavabımız ikinci sualda B variantı olmuş oldu. Sual 3. Deməli, müxtəlif rəqəmlər dedində ki, A və B rəqəmlərinin mərtəbə vahidlərinin sayını toplasaq 12-dir. A, B hasilini tapın. Deməli, burada açar məqam nədir? Müxtəlif rəqəmli sözdür. Yəni, hansısa bir rəqəm təkrarlanmır. Və A və B rəqəmlərinin mərtəbə vahidlərinin sayı. Mərtəbə vahidlərinin sayı ədədin özüdür. Sadəcə bizi bir qədər çaşdırmaq üçün bu ifadədən istifadə olunub. Yəni, A ilə B-nin cəmi 12-dir. A, B hasilini tapmalıyıq. İndi A neçə ola bilər? A-nın qiyməti maksimum, baxın buradan yazıram, A bərabərdir, altdan da B-ni yazıq. A maksimum 9 ola bilər. Düzdür, rəqəmdir də, yəni rəqəm 9-dan çox ola bilməz axı. Cəmi 12 olduğu üçün B bu zaman olacaq 3. Amma rəqəmləri müxtəlif deyirdi axı. Burada bir dəfə 3-ümüz varsa B-nin yerində 3 ola bilməz. Deməli, bu sıradan çıxdı. A ola bilər 8. A 8 olacaqsa B-nin yerinə yazmalıyam 4. Çünki cəmi 12 olmalıdır. Bəli, 8 ilə 4-ü yazsaq heç bir problem yoxdur. Deməli elə 8 ilə 4-ü bir-birinə vurub hasilin 32 olduğunu alırıq. Doğru cavabımız E variantı. Bəs digər versiyaları niyə yoxlamadıq? İstəyirsiz gəlin yoxlayaq. Yəni bu ümumiyyətlə alınmış oldu. Bunu dairəyə alaq. Sonra növbəti nə ola bilər? A-nın qiyməti ola bilər 7. A 7 olsa B olacaq 5. Axı A-nın yerinə 7 yaza bilmərəm çünki burada bir dənə 7 var. Onda bunun üstünə xətt çəkirəm. Növbəti 6 ilə 6-nı yaza bilərəm. Bu zaman artıq müxtəlif rəqəmli olmuş. 6 zaten burada var. Ümumiyyətlə 2-dən də 6-nı yanaşı yazmaq təbii ki uyğunsuzluq yaradacaq. Bunun üstündən xətt çəkmiş olduq. Növbəti mərhələdə deməli A-nın yerinə 5 yaza bilərəm. Bu zaman bu 7 olacaq. Zaten bu təkrarlanmış oldu. Yəni artıq buna ehtiyac yoxdur. Yəni bu da artıq sıradan çıxacaq. Sonra A-nın yerinə 4 yaza bilərəm. Yəni yenə də həmin bir şeyə gəlir. Sadəcə A ilə B-nin yeri dəyişmiş olur. Yəni yeganə hal 8 ilə 4-dür. O da 8, 4, 32 etmiş oldu. Sual 4-ə keçid edək. Deyir, bu bərabərsizliyini ödəyən ən böyük natural ədəd hansıdır? Dəyərli müəllimlər, tənlikdə və yaxud da bərabərsizlikdə fərqi yoxdur. Əgər, bax burada belə bir əməl görürsünüzsə, bayaq da qeyd etdim tənlikdə, ilk növbədə bunu sadələşdirməlisiniz. Yəni bizim ilk işimiz 235-i 5-ə bölmək olmalıdır. Bu olacaq 47.
Yəni başqa sözlə bizdən 4x çıxılsın 5x böyükdür 47 bərabərsizliyinin həllini istəyir. Biz demişik ki, ibtidai sinifdə daha rahat anlaşılsın deyə, əgər dəyişənin qabağına çıxma görürsünüzsə, dəyişəni o biri tərəfə keçirmək lazımdır. Yəni 5x keçəcək bu biri tərəfə, 47 də keçəcək bu biri tərəfə. Yəni 400-dən çıxırıq 47-ni. O da qalacaq 253. Fikir verin, işarə yerində olduğu üçün qalır böyükdür işarəsi. Sadəcə dəyişən bu biri tərəfə, ədədlər bu biri tərəfə keçmiş oldu. Sonra 353-ü də böləcəm 5-ə. Kalkulyatorla rahat formada bölə bilərsə, o da düşəcək 70 tam onda 6. İndi onluq kəsrdə kimsə çətinlik çəkirsə, yəni mənası odur ki, məsələn 70 manat 60 qəpikdən balaca olmalıdır x. 70 manat 60 qəpikdən balaca ən böyük neçə yaza bilərəm? Bura ən çox 70-in özünü yaza bilərəm. Yəni bu şərti ödəyəcək ən böyük natural dediyimiz 70-dir. Artıq 71-i yaza bilmərəm. Vəssalam dəyərli müəllimlər, 4-cü suala düzgün cavabımız B variantı olmuş oldu. Sual 5-ə baxırıq, deməli. Kütlə vahidləridir, diqqət yetiririk. 13 ton 700 kiloqram. Yəni 13700 yaza bilərəm kiloqram olaraq. 3 ton 2 sentner 24 kiloqram. Yəni 3224. 3224. Elə çıxmaq olar. Bunun sadəcə çıxılmasıdır. 10-dan 4 çıxanda 6 qalır. 9-dan 2 çıxanda 7 qalmış olacaq. Sonra buradan da 6-dan 2 çıxanda 4. 13-dən 3 çıxacağım. Yəni 0, 1. Bu formada qalmış oldu. Yəni 10476 kiloqram. 10 ton 476 kiloqram. Düzgün cavabımız C variantı olur. Bunu belə də verə bilərdi. 10 ton 4 sentner 76 kiloqram. Yəni variantda bu formada da təklif edə bilərdi bizə. Sual 6. Məhsul ədədi 17 vahid azaldıb, alınan fərqi 3 dəfə artırsaq 96 alınır. Məhsul ədədin 7 3 hissəsini tapın. Əvvəlcə gəlin biz məhsul ədədi müəyyən edək. Məhsul ədədi bir x deyək. Bu ədədə 17 vahid azaldıram. Yəni x çıxılsın 17. Alınan fərqi 3 dəfə artırsaq, yəni 3-ə vursaq bərabər olar 96-ya. Biz sadəcə bax bu tənliyi həll etmək lazımdır. Yəni burada tərsinə əməliyyat olacaq. Bəsit bir tənlikdir ibtidai sinif üzrə. 96 əvvəlcə 3-ə bölünəcək. 96-nı 3-ə bölsəm düşəcək 32. Sonra 32-nin üstə də 17-ni gəlmiş oluram. Yəni buradan x bərabər olur 49-a. Məhsul ədədimi tapdım mı? Bəli, tapdım. Bunun 7-də 3 hissəsini soruşur. Yəni 49-u 7-yə bölüb 3-ə vurmaq lazımdır. 49-u 7-yə bölsəm 7, 7-ni 3-ə vursam edəcək 21. Düzgün cavabımız 6-cı sualda B variantı olmuş oldu. Belə, bu hissəni yekunlaşdıq. Keçək bu biri tərəfə. Aha, belə bir sual görürsüz. Deməli, fermer əkin sahəsindən hər gün əvvəlki gündəkindən 20 kiloqram çox olmaqla 3 gündə 210 kiloqram kartof toplayır. Şərtə əsasən fermer 4-cü gün neçə kiloqram kartof toplayır? Müəllimlər, tənliş qurmaqla da yaza bilərsiniz, amma bunun qısa yolu da var. Bu nədir? Arzu ədədlər qaydası ilə getmək. Birinci gün, üstəgəlik ikinci gün, üstəgəlik üçüncü gün. Və bunun üçünün cəmi 210 kiloqramdır. 210-u dərhal bölürəm 3 günə. 210 bölünsün 3 düşəcək 70. Yəni ortadakı ədədim olur 70. Hər gün 20 kiloqram çox olmaqla. 70-dən sonrakı olacaq 90. 70-dən əvvəlkini tapmaq üçün 70-dən 20 çıxıram qalır 50. Yəni bizdən soruşsa fermer məsələn ilk gün neçə kiloqram kartof toplayıbdı deyəcəm 50. İkinci gün 70-dir, üçüncü gün 90-dır. Tənlikdə qursanız x, x plus 20, x plus 40 bu şəkildə hesablaya bilərsiniz. Əla, bizə deyir fermer 4-cü gün neçə kiloqram kartof toplayır? Burada şərt daxı bizə verir hər gün 20 kiloqram çox olmaq. Onda 3-cü gün 90-dırsa 90-ın üzərinə əlavə 20 gələcəm. Bu da 110 etmiş olacaq. Doğru cavabım 7-ci sualda D variantına uyğun gəlmiş oldu. Sual 8. Deməli, uzunluq vahidləridir. Əvvəlcə mötərizənin daxilini həll etməliyik. Variantlara da fikir verin. Metr və desimetrlə ifadə olunub. 320 desimetr yerində qalsın. Çıxılsın. 120 santimetrdən bir dənə sıfır silsəm olacaq 12 desimetr. 1500 millimetrdən bir dənə sıfır silsəm olur santimetr. Bir dənə də silsəm olur desimetr. İndi bunu davam edək. Bu bərabərdir. Deməli 320-dən çıxıram 12-ni edir 308. Üstə də gəlirəm 15-i. Edəcək 323. Amma dayanmıram. Çünki qabaqda 2 var. Yəni vurmadır. 323-ü də bunu vuracam 2-yə. O da edəcək 646. 646 nə? Desimetr. Çünki mən desimetrini hesablamışam hamısını.
646 desimetrim, dəyərli müəllimlər, bərabərdir. Bax, bura desimetr olaraq qalır. Bu hissə isə olacaq metr. Yəni 64 metr 6 desimetr. Vəssalam, düzgün cavabımız olacaq B variantı. Niyə belədir? Biz bunu belə yaza bilərik ki, 640 üstəgəlik 6. 646-nı. 640 desimetrdən bir dənə sıfır siləndə bu metrə çevrilir. Yəni həmin 64 metri almış oluruq. Variantlara baxıb məntiqlə də hesablamaq olar. Yəni axırı 6 ilə bitən bir dənə zaten budur. Sadəcə burada 2-yə vurmağı unutmursunuz. Diqqət çəkən məqam məhz odur. Sual 9-a baxırıq. Deməli, hovuzun tutumu 342 litrdir. Hovuzun 9-da 7 hissəsi doludur. Bir dənə hovuz şəkli çəkək. Belə bir hovuzumuz olsun. Hovuzun hal-hazırda içərisində olan suyu müəyyən edək. Cəmi 342 litr tutur. Çox gözəl. 9-da 7 hissəsi doludur. Yəni 342-ni böləcəm 9-a, vuracam 7-yə. Bu da bərabərdir. Deməli, 342-ni 9-a bölsəm 38 düşür. Bunu da 7-yə vursam 266 etmiş olacaq. Hovuzun içərisində var 266 litr. Burada dayanırıq. Və diqqət. Bu hovuzun 6-da 5 hissəsinin dolması üçün. Hovuz 342-dir. Bir dəfə də 342-nin 6-da 5-ini tapıram. Yəni 6-ya bölüb 5-ə vuracam. Bu da bərabərdir. 342-ni 6-ya bölsəm 57 düşər. 57-ni 5-ə vursam isə 285. Yəni bizə deyir ki, nə qədər su əlavə etmək lazımdır ki, bu 266 285-ə çevrilsin. Bunu tapmaq üçün də 285-dən çıxacam 266-nı, qalacaq 19 litr. Yəni müəyyən qədər var, biraz da töksəm, yəni içərisindəki suyu miqdarı artmış olacaq. Sual 10. 93758 ədədi hansı mərtəbəyə qədər yuvarlaqlaşdırılsa azalar? Diqqətli olursunuz. Baxın, təkliyin ümumiyyətlə yuvarlaqlaşdırılmasından danışmırıq, çünki natural ədəddir bu. Onluğa qədər yuvarlaqlaşdırsam artacaq. Yüzlüyə qədər artacaq. Minliyə qədər 700-ə köməkdir, artacaq. Amma 10 minliyə qədər olanda 3 buna köməklik göstərməyəcək. Yəni olacaq 90 min. Düzgün cavabımız 10 minliklərdir. Çox diqqətli olursunuz. Bəzən müəllimlər burada diqqət yanaşır, minlik yazırlar. Sadəcə bizə deyir hansı mərtəbəyə qədər yuvarlaqlaşdırılsa azalar. 10 minliyə qədər yuvarlaqlaşdıranda, yəni yuvarlaqlaşdırmaq 10 min altına xətti çəkmişik də bu zaman azalmış olur. Amma digər vahidlərdə artmış oldu. Düzgün cavab, yəni 10-cu sualda Y variantına uyğun gəlmiş oldu. Sual 11. 44783 ədədini 2 rəqəmli ədədə bölsək, qismətini ala biləcəyi ən kiçik qiymətin rəqəmləri cəmi neçədir? Müəllimə, biraz sadə mühakimə lazımdır burada. Deməli, 44783 ədədidir. Bunu nəyəsə böləcəm? 2 rəqəmli ədədə. 2 rəqəmli ədəd ən az 10 ola bilər. Maksimum da 99 ola bilərdi. Amma hansını yazacağım? Diqqətli olursunuz. Bizə deyir, qismətini ala biləcəyi ən kiçik qiymət. Bərabərdir nəyəsə və qalıq da qala bilər, bu öz yerində. Bunun ən balaca olması üçün bura böyük ədəd yazmaq lazımdır. Razısınız, məsələn, 44783 ona bölsəm, 4478 düşər, qalıqda 3 qalmış olacaq. Amma 99-a bölsəm, təbii ki, nə olacaq? Qismət balacalaşacaq. Ona görə, bax, bu bölmə yerinə 99 yazmalıyam. Kalkulyatorumuz var, var. İmtahanda da təbii ki, istifadə edə bilirsiniz. Sadəcə 44783-ü 99-a bölmək lazımdır. O da düşəcək 452 və qalıq qalacaq. Qalıq mənim üçün maraqlı deyil. Qismətini ala biləcəyi minimal qiymət 452-dir. Çünki iki rəqəmlə də bölmüşəm. Bunu da bizdən rəqəmləri cəmini soruşur. 4-ün üstə 5 gələndə, 9 üstə 2 gələndə 11 etmiş olacaq. Doğru cavabımız D variantına uyğun gəldi. Sual 12. Bu da maraqlı bir sualdır. Çox diqqətli oxumaq lazımdır sualı. Müəllim evdən dayanacağa 20-də 7 saatda. Dayanacaqdan məktəbə bundan 15-də 4 saat çox vaxta gedir. Deməli, müəllimin bir evi var. Buradan gedir dayanacağa. Buradan da gedir məktəbə. Diqqət yetiririk. 20-də 7 saat nədir? 1 saatımız 60 dəqiqədir. Yəni 60-ın 20-də 7 hissəsini tapırsınız. 60-ı bölürsünüz 20-yə, vurursunuz 7-yə. 60-ı 20-yə böləndə 3, 3, 7, 21.
Yəni evdən dayanacağa gedir, müəllim 21 dəqiqəyə. Çox gözəl. Növbəti cümlədə çox diqqətli olmalısınız. Deyir, dayanacaqdan məktəbə bundan 15-də 4 saat çox vaxta gedir. Demir ha, 15-də 4 saata gedir. Yəni bax, bundan 15-də 4 saat çox. İlk növbədə 15-də 4 saatı gəlin tapaq. Yəni eyni qayda ilə 60-ı bölürəm 15-ə, vururam 4-ə. 60-ı 15-ə böləndə 4, 4, 4-üm 16. Diqqətli olun müəllimlər, bir daha deyirəm, yəni 16 dəqiqə getmir. Bundan 16 dəqiqə çox. Yəni 21-in üstə 16 gəlməlisiniz. 21-in üstə də 16 gəlindir, 37. Yəni buradan bura da 37 dəqiqəyə getmiş olacaq. Toplam nə qədər edir? 21 üstə gələk 37-dir, 58 dəqiqə. Amma cavab B variantı deyil. Çünki son hissədə daha da diqqətli olmalıyıq. Niyə? Deyir, o evdən məktəbə neçə dəqiqəyə gedir, qayıdır. Burada həm getmək var, həm qayıtmaq var. Getməyə 58 dəqiqə, qayıtmağa da 58 dəqiqə. Yəni 2 dənə 58. 58 sadəcə 2-yə vurmaq lazımdır. 58-i 2-yə vursam 116 dəqiqədir. 116 dəqiqəm də 60-a bölsəm 1 saat 56 dəqiqə etmiş olacaq. Düzgün cavabımız D variantı olmuş oldu. Bir qədər yəni diqqət tələb edir. Açar məqamlar var. Onlara diqqət yetirsə də sizin də çətinlik çəkməzsiniz. Növbəti 13-cü suala keçid edirik. Deməli, 2 ədədin fərqi 226-dır. Azalanı 58 vahid azaldıb, çıxılanı 25 vahid artırsaq, fərq neçə olar? Bu tipli suallarda biz deyirik ki, daha praktik olsun deyə yerinə ədədlər qoya bilərsiniz. Hərflərlə də yazmaq olar, amma ədədlərlə də işləmək mümkündür. Məsələn, yazıram 326, çıxılsın məsələn 100, bərabərdir 226-ya. Yəni 2 dənə ədəddə çıxanda 226 qalır da. Mənə deyir ki, azalan 58 vahid azaldasın. Yəni 326-dan azalan 326-da 58-i çıxıram. Qalır 268. Çıxılsın. Çıxılanı 25 vahid artırsaq 100 idi, üstü 25 gəlirəm, olur 125. Cavab neçə olacaq? Yəni 268-dən 125-ə çıxasan. O da deyəcək 143. Vəssalam, bu qədər bəsit. Düzgün cavabımız 13-cü sualda D variantı olmuş oldu. Sual 14. Əməllər sırasına görə riyazi ifadələrin hesablanması. İmtahanda yenə də gedirəm, yəni kalkulyatorunuz var, rahatlıqla kalkulyator vasitəsilə bunu tapa bilərsiniz, amma əməllər sırasını bilməlisiniz təbii ki. Əvvəlcə daxildəki mötərizdən başlayacağıq. Yəni 120 bölünəcək 3-ə. 123-ü 3-ə böləndə düşür 41. Yəni bax, bu hissəsi 41-dir. Sonra 206-dan çıxırsınız həmin 41-i. Qalır 165. Yəni buranı silirəm müəllimlər. Bax, buranın cavabı 165-dir. Mötərizdən artıq bir növ qurtulduq, belə düşünə bilərsiniz. Sonra bu hissədə əməllər sırasında, yəni soldan sağa qaydası var. Birinci bölmə olacaq, çünki soldadır. Sonra vurma olacaq. 4455-i bölürsüz 9-a, düşür 495. Həmin 495-i vurursuz 3-ə. Edir 1485. Çox diqqətli olun. Bəzən olur müəllimlər 9-u 3-ə vururlar, 27. Sonra bunu o 27-yə bölürlər. Yanlış olar. Üstə gələk bu, çıxılsın 5. Və burada bir mötərizə də var. Sonra bölünəcək 5-ə. 1485-in üstə 165-i gəlsə müəllimlər 1650-dir. Bundan da 5 çıxsam qalır 1645. Yəni buranın cavabı 1645 edər. Bunu da böləcəm axırda təbii ki 5-ə. O da düşəcək 329. Doğru cavabımız G variantına uyğun gəldi. Sual 15. Onluqlar mərtəbəsindəki rəqəmi 4 olan ən böyük 4 rəqəmli cüt ədədi mərtəbə toplananların cəmi şəklində göstərin. 4 rəqəmli ədəddir. Diqqət yetirirsiniz. Onluqlar mərtəbəsində 4 var. Bizə deyir ki, ən böyük olsun. Ən böyükdürsə burada 9 yaza bilərəm. Burada 9 yaza bilərəm. Niyə? Rəqəmləri müxtəlif deyir, yox. 9, 9 yazmaq olar da. Axırına da 9 yaza bilərdim, amma burada cüt sözü var. Maksimum 8 yaza bilərəm. Yəni ədədim 9948-dir. Əslində burada nədir? Əsas məqsəd görək, müəllim ədədi tapa bilirmi? Bundan sonra da 9000 onun qiymətidir. Minlikdə yerləşir. 900 bunun qiymətidir. Bu edəcək 40, o birisi də 8. Yəni 9000 üstə gələk
900 üstə gələk, 40 üstə gələk. 8 düzgün cavabımız. Diqqət yetirsəz A variantına uyğun gəlmiş oldu. Sual 16. Deməli, bu tənlikdən biz X-i tapmalıyıq. Variantlara baxın. 2 rəqəmli santimetr, desimetr və millimetr var. İndi gəlin belə yanaşaq. 40 desimetri 5-ə bölünə düşür. 40-ı 5-ə bölünə düşür. 8 desimetr. Yəni biz bunun əvəzinə yaza bilərik ki, 8 desimetr bərabərdir. X üstə gələk. Bunu da istəyirsiniz, lap santimetre çevirə bilərsiniz. 0-ın birini silirəm, edir 32 santimetr. Əla. 8 desimetrim 80 santimetr deməkdir. Bərabərdir x üstə gələk 32 santimetr. Buradan da x bərabərdir. İndi eyni vahidə gətirmişəm də ikisi də santimetrlə. 80-dən 32 çıxıram. Qalacaq 48 santimetr. Düzgün cavabımız B variantına uyğun gəlmiş olacaq. Deməli, bu sual 16 idi. Növbəti 17-ci suala keçid edək. Bu çox sadə sualdır. Deyir, biri digərlərindən fərqlidir. A variantı, B variantı, C variantı, D variantı. Bunlar hamısı kütlə vahidləridir. Yəni qram, kiloqram, ton. Litr isə həcm vahididir. Yəni tutum vahidi də deyirik. Yəni fərqli olan Y variantı olmuş olacaq. Sual 18. Aha. Azalan ilə çıxılanın cəmi 90 edir. Fərqin ən böyük qiymətinin rəqəmləri cəmini tapın. Ümumiyyətlə, yadda saxlayın ki, azalan çıxılan fərq bunlar natural ədədlərdir. İki dənə ədədin cəmi 90 edir. Birinci ədəd üstə gələk, ikinci ədəd bərabərdir 90. Biz bunu iki formada yaza bilərik. Bir yaza bilərsiniz ki, məsələn, 89 və 1 kimi. Düzdür, belə yanaşmaq olar. İkinci versiyada, yəni minimallaşdırsaq, başqa necə yaza bilərik? 92-yə bölündə 45 düşür, amma 45-45 yazmayacaq. Çünki 45-dən 45 çıxanda 0 qalır. Fərq 0 olmaz. 46 və 44. Fərq 0 olmaz nədir? Bu qaydalardır. Yəni azalan çıxılan fərq, toplanan cəm, vuruq-vuruq hasil, bölünən-bölən qismət, adi qalıqlı bölmə, diqqət etsiniz, hamısı natural ədədlər üzərindədir. Yəni biz bunu natural ədəd olaraq qəbul edirik. Əslində cavab alınır ha burada. Yəni bir problem yoxdur. Sadəcə natural ədədlər üzərində əməllərdir bunlar. İndi burada 46 və 44 kimi də yanaşa bilərik. Bizə desə fərqin ən kiçik qiyməti 46-dan 44 çıxacam 2 olacaq, minimal. Ən çox desə 89-dan 1 çıxıram 88. Yəni fərq ən çox 88 ola bilər. Bizdən də fərqin ən böyük qiymətinin rəqəmləri cəmi soruşur. 8 plus 8 16 etmiş olur. Sual 18 doğru cavabım C variantına uyğun gəlmiş oldu. Belə müəllimlər, bura qədər gəlmisinizsə, videonu hələ də bəyənməmisinizsə, zəhmət olmasa videonu bəyənməyi unutmursunuz. Biz isə davam edirik, sual 19-a baxırıq. 19-cu sualda 90-dan böyük olmayan 4 müxtəlif cüt natural ədədin cəmi ən çox neçə olar? Deməli, 4 dənə ədəd deyir. 90-dan böyük olmayan. Yəni 90-dan böyük olmayan nədir? Deyir, 91 olmasın. 90-dan böyük olmayan deyəndə biz burada 90 özünü götürə bilərik. Açar məqam budur. Yəni 91 olmasın deyir. Ən çox dediyinə görə 90-ı yazacağam. Və müxtəlif deyir. Növbəti 90 yox, artıq 88 yazıram. Niyə 88 yazdım, 89 yox? Çünki burada cüt söz də var. Növbəti 86 olacaq. Növbəti olacaq 84. Deməli 90, 88, 86, 84 müxtəlif cüt ədədlərdir. Yəni bir-birindən fərqlidir. Ən çox neçə ola bilər? 90 və digər ədədləri toplasam 348 edəcək. Yəni bunların dördünün cəmi ən çox 348 olmuş olacaq. Düzgün cavabımız C variantı. Mühakimə məsələsidir. Bir qədər diqqət tələb edir təbii ki. 20-ci suala baxırıq. Deməli, bir qədər daha maraqlı sualdır. Tənlik bacarığı bizdən tələb edir mütləq surətdə. Deməli, iki natural ədədin fərqi 80-dir. Fərq 80-dirsə, müəllimlər, ədədin birinə x deyə bilərsiniz. Digər olacaq 80 üstə gələk x. Yəni bunları çıxsaz, fikir verin. Arasına çıxma qoysam, x-dən x çıxanda heç nə qalmır. Yəni cəm olur, deyirəm, fərq olur 80. Bizə deyir ki, böyük ədədi kiçik ədədə bölsək. Yəni bax bunu buna bölsək, bərabər olacaq. Natamam qismətdə 5, qalıq da qalacaq 4. İndi buradan qalıqlı bölmə düsturuna əsasən bölünən, yəni 80 üstə gələk x bərabərdir. 5-i vururam x edir 5x. Üstə gəlirəm qalıq, yəni 4-ü. 5x-dən x çıxanda qalacaq 4x.
bərabərdir. 80-dən 4 çıxanda qalır 76. Buradan da x bərabərdir. 76-nı 4-ə böləndə düşür 19. X nəyə demişdim? X bölənin qiymətidir. Yəni 1 oldu 19. Digər isə 80 plus 19-dur. Yəni 99 olacaq. Böyük ədədim 99-dur, balaca 19-dur. Bunların cəmi isə 99 plus 19, 118 etmiş olacaq. Doğru cavabımız D variantına uyğun gəlir. Belə dəyərli müəllimlər, daha bir sınağın izahının sonuna çatmış olduq. Ümid edirəm faydalı bir video oldu. Videonu izlədiyiniz üçün hər birinizə təşəkkür edirəm. Əgər çətinlik çəkdiyiniz məqamlar varsa, mütləq surətdə təkrar-təkrar baxmalısınız ki, həmin hissələri daha da gücləndirmiş olasınız. Dəyərli vaxtınızı ayırıb videonu izlədiyiniz üçün minnətdaram. Sağ olun, bir sonraki izahlarda görüşərik. Hələlik.